Təşəkkürlər. Mənsura, bu aşıq havasıdır. Bəli. Aha. Sözləri də Qədir müəllimə aiddir. Mənsura, yazıq Sağ özünü olsun, həlak var eləyir, olsun. oynayır. Sən niyə oynamırsan? Gəlin olubsan, sən gəlinlər kimi belə oynayırsan. İndiki gəlinlər də gör necə çıdırğa vurur. Yox, indiki gəlinlər toyub Hə, artıq. o da var, düz deyirsən. Necədir, bəyəndin? Gözəldir. Aşıq mahnısı həmişə bəyənilir. Oynamağın Sən sıfır. hamıdan gözəlsən. A, niyə oynamadın bəs? Belə, elə Allah kəsdir Yox, oynasın. sən üçün Mənsura, gəlin köçmüsən sən? Allah qurban olum sən, ay Allah. Doğrudan Bu gün olub o ki, dəyişikdir. yox, maraqlı Allah bilmirəm. Əlbəttə gəlin köçmüşəm. Neçə, bir dəfə, iki dəfə? Bir dəfə. 2 dəfə gəlin köçürlər. Üç dəfə də köçən var, nətəri? Hə, yox valla mən bir dəfə gəlin köçmüşəm. Neçənci illər idi? Mən bu gün nə gündür mən. Neçənci illər idi? Deyim də 93, 94. Onda mən hard idim 93-də. Mən 98-də gəlmişəm televiziya, radio sayəsində. Onda mən yox idim. Mən onda gəlin Sferada. köçmüşəm. Varmı, yəni kasetdə və yaxud da toy şəkillərin? Kaset yox, şəkillərimiz var idi da bir ara vermişdilər. YouTube'da yayılmışdı, sonra sildirdim, yenə də qalıb deyəsən. Dedim ki, onu sənlə göstərməyin. Əsəbləşirsən? Hə, əsəbləşirəm. Yəni bir insanla ailə qurasan, 7 il ailə qurasan, çıxsın desin ki, yox, o mənim ailəm olmuyor. Hə, oydu. Hə, o insana nə deyəsən ki? Hələ burada da Fatalı o vaxt şilyapa dəbdə idi. Şilyapanın azadla gəlin. Sən saxlamaq asaddır amma. O da Nə? mən saxlamaq nədir? Başa düşmürəm. Yəni ailə kimdə, xanım kimi evdə. Elə bir yaxşı bir kişi var, yəni gəlsin, otursun, saxlasın adamı var. Niyə yoxdur ki? Hə, mən qabağıma çıxmıyor. O da bəxtdir də. Hə, də bəs mən də səhərdən də bəxtim olsa səhərdən suallar mənə gəlir. Bir dənizə də gələr. Yaxşı, indi Nemətə verirəm sual, verin mikrofonu.